Hamısı təzə çatdıyıbdır. Bax görə bu gün baş verib bunlar. Hələ Allahın yazığı gəlib ki, yağış yağmır. Yağış yağsa bu saatlar başa yetirəcək. Yağış yağsa bu sürüşmə təhlükəsi gözümüzün qabağında axır. Daşkəsənin mərkəzi küçəsində köhnə tikilinin təməlindən evlərin divarlarına dək iri çatlar əmələ gəlib. Sakinlərin sözlərinə görə 6 ay əvvəl yaxınlıqdakı tikili üçün bünövrə qazarkən çatlar sürətlə böyüyüb. Həmin tikili icra hakimiyyəti üçün inşa edilir. Sakinlərdən Asif Əliyev məsul qurumların diqqətsizliyindən gileylənir. Fövqəladə Hallar Nazirliyinə, icra hakimiyyətinə, qabilinə də olmuşuq deyib gələcək gəlmiblər. Ondan sonra yazılı, yəni telefon vasitəsilə 112 qaynar xəttə Fövqəladə Hallar Nazirliyinin və elektronik poçt vasitəsilə cənab prezidentə müraciətimiz olubdur. Gənc olaraq Fövqəladə Hallar Nazirliyinə. Yəni heç baxan yoxdur, belə deyək ki, maraqlanan yox. Bizə dəfə yeni başlayanda buradakı yeri Fövqəladə Hallar Nazirliyinin nümayəndəsi gəlib baxıb, o da təzə çatlar, yalnız çatların 1-2 santimetr belə deyək ki, eni var. İndi gördüyünüz kimi axa-axa gedir. Yağışlı havalarda sakinlər yanı qaçıb qohumlarının evində qalır. Sakinlər danışırlar ki, qazıntılar başlanandan evlərində ciddi dəyişikliklər baş verib. Qapılar bağlanmır. Gecələr duyulan çartıltı səsləri divarların biri-birindən aralandığını xəbər verir. Pilləkanlar ləngər vurur. Ana divar, orta divar ucaq aralanıbdır. Özün dedim. Budur, baxın. O bir otaq görünür. O bir otaq görünür, bax burada. Bu da həmin qazıntılardan sonra olub. Bəli, bəli. Bunlar balacaydı hamısı. Sonradan getdi. Sakinlər birinci mərtəbədə binanın uçmasının qarşısını almaq üçün kərpicdən dirəklər hörüblər. Ancaq yaxınlıqda gedən davamlı qazıntı və tikinti işləri binanın uçma təhlükəsini artırır. Köhnə hərbi isə komandiri Faiq deyir ki, icra hakimiyyəti üçün tikilən yeni binada işlərə baxan zaman icra başçısı Əhəd Abiyev onların yaşayış yerlərinə də baş çəkib. Ancaq elə verilən vədlər orada da qalır. Çox təəssüf ki, bizim vətənimizə elə bir reaksiya verirlər ki, yəni burada insanlar yaşayır, vətəndaşlar yaşayır. Bu çox pisdir. Düzdür, mən elədi ki, mən öz növbəmdə başqa məlumat verirəm. Bir 10-15 gün gözləyirəm. Amma xanım, biz yazdığımız ərizələrə cavab gəlmir. Fövqəladə Hallar Nazirliyinə müraciət etmişik. Deyib bildik görür. Daşkəsən Fövqəladə Hallar Komissiyasının sədri Cavanşir Qocayev deyir ki, binanın qazalı vəziyyətdə olmasından məlumatları var. Hələlik bina nəzarətdə saxlanılır. Cavanşir Qocayevin sözlərinə görə ərazidə torpaq sürüşməsindən söz gedə bilməz. Sadəcə bina köhnədir. Əlavə edir ki, komissiyanın rəyinə uyğun olaraq ya bina söküləcək ya da bərkitmə işləri aparılacaq.